Görəsən, hakim bilmirmi ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsində ölkə prezidentinə ərizə yazmağa görə məsuliyyət nəzərdə tutulmamışdır. Mingəçevir şəhər sakini, şəhər məhkəməsinin hakimi Məhburə Kərimova və Respublika Təhsil Nazirliyinin 9 saylı Yevlax ərazi hesablama maliyyə idarəsinin rəisi Elçin Həsənzadənin fəaliyyətindən və özbaşına əməllərindən şikayətçidir. Vətəndaş qeyd edir ki, o Elçin Həsənzadənin əməllərindən yazdığı üçün məhkəməyə verilib və məhkəmənin hakimi Məhburə Kərimova ədalətsiz qərar çıxarıb. Hörmətli Prezident, hörmətli Mehriban xanım, Azərbaycan Respublikası müstəqillik qazandıqdan sonra insan hüquq və azadlıqların müdafiəsi istiqamətində 120-dən çox beynəlxalq konvensiyaya qoşulmuşdur. Ulu öndərimiz Heydər Əliyev cənabları müstəqilliyin ilk günündə Respublikamızda möhkəm qanunvericilik bazası yaratmışdır. Dünya siyasətinin gənc lideri möhtərəm prezidentimiz hakimiyyəti illərində isə bugün qanunçuluk bazası ölkəmizdə gündən günə möhkəmlənir. Lakin bütün bunlara baxmayaraq, bəzi məmurlar qanunlarımızdan yazıldığı kimi yox, öz var dövlətlərini artırmaq üçün istifadə edirlər. Belə şəxslərdən biri də Mingəçevir Şəhər Məhkəməsinin hakimi Məhburə Kərimovadır. Mən Respublika Təhsil Nazirliyinin 9 saylıq Yevlax ərazi hesablaşma maliyyə idarəsinin rəisi Həsənzadə Elçin Yunusovun əməlləri ilə əlaqədar ölkə prezidentinə və sizə bir neçə dəfə ərizə ilə müraciət etdim. Həsənzadə Elçin öz əməllərini örtbasdı etmək məqsədi ilə Şərəf və ləyaqətin müdafiəsi, mənəvi zərərin ödənilməsi tələbinə dair iddia ərizəsi ilə Mingəçevir Şəhər Məhkəməsinə mənə qarşı ərizə ilə müraciət etmişdir. Həsənzadə Elçinin iddia ərizəsini məhkəmənin hakimi Məhburə Kərimova icraatına götürmüşdür. Hakim 11 mart 2020-ci il tarixdə məhkəmənin yeri, vaxtı haqqında mənə məlumat vermədən və məsləhət bilmədən məhkəmə prosesini keçirmiş və Həsənzadə Elçin Yunusoğlunun iddia ərizəsini hansı maraqdansa təmin etmişdir. Görəsən, hakim bilmirmi ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsində ölkə prezidentinə ərizə yazmağa görə məsuliyyət nəzərdə tutulmamışdır. Əgər bilirsə, niyə cavab Həsənzadə Elçin Yunusoğlunun iddia ərizəsi təmin edilmişdir? Görəsən, Həsənzadə Elçin Yunusoğlu kimi bir şəxsin iddia ərizəsini təmin etməkdə hakim Məhburə Kərimova hansı maraqları güdmüşdür? Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edir. Məgər ölkə prezidentinə ərizə yazmaq cinayətdirmi? Mən Azərbaycan Respublikasının vətəndaşıyam, ixtisaslı jurnalistəm. Mən qarşılaşdığım problemin həlli üçün kimə və hara müraciət etməliyəm? Əlbəttə, Konstitusiyanın, qanunların qarantı olan möhtərəm prezidentimizə. Prezidentə müraciət etdiyimə görə, əgər məni hakim cərimələyəcəksə, onda mən nə edim? Çıxış yolunu harda axtarım? Məhkəmənin qətnaməsini hakim 10 aprel 2020-ci il tarixdə, yəni prosesdən bir ay sonra mənə göndərmişdir. Hakimin bu cür əməllərini mən başa çata bilmirəm. Hər birimiz Azərbaycan Respublikasının müstəqilliyinə, onun möhkəmlənməsinə, qanunvericiliyimizin bərqərar olmasına çalışırıq. Belə olan halda hakim hansı maraqdan vətəndaşla dövlət arasına ədavət toxumu səpir? Möhtərəm Prezident, hörmətli Mehriban xanım,
sizlerden çok xahiş edirəm. Size arzı yazdığım için hakkımda karar çıxardan Mincəsəvir Şəhər Məhkəməsinin hakimi Məhburə Kərimovanın əməllərinə hüquqi qiymət verilməsinə göstəriş verəsiniz. Məhburə Kərimovanın bu qərarı birinci iş deyil və mən bir neçə Məhburə Kərimovanın belə qərarının şahidi olmuşam və əlimdə tutarlı əsaslar vardır ki, ölkə prezidentinə ərizə yazan adam Məhburə Kərimova cərməliyir və yaxud inzibatı məsuliyyətə cəlb eləyir. Sizdən xahiş edirəm, Mincəsəvir Şəhər Məhkəməsinin hakim Məhburə Kərimovanın əməllərinə hüquqi qiymət verilməsinə göstəriş verəsiniz. Diqqətinizə görə çox sağ olun.